yerə çəkir, göstərişini verir. İvan Barton zərbə meydançasından kənara çıxmaq lazımdır, xəttdən kənara. Və iki nəfər orada qalacaq. Kimindir bu duel? İlkay yoxsa Honda? İlkay Gündoğan və gol! 1-0. Bu Almanya Milli Komandasının 22-ci dünya çempionatında ilk qoludur. Penaltidən vurdular. Qarşılaşmanın 33-cü dəqiqəsində baş verdi İlkay Gündoğan. Japon qapçısı Sweet Honda ilə dueldən qalib ayrılır. 4 qap dünya çempionları hesabda irəli çıxırlar. Təkrara baxırıq. Bəli, təxminən qapçının olduğu bir istiqamətə göndərdi. O isə sol tərəfə, özündən sol tərəfə meyilləndi. Bəli, bir qədər adəti üzrə təmkinli reaksiya gəlir. Biz flikin kamerasından görüntüləri gördüyünüz